Belki de. Belki de dünyada mən yoxam artıq. Qarışıb payıza uçub getmişəm. Sahipsiz adım da ortada qalan. Özümsə xəlvətcə köçüb getmişəm. Belki sən atda adam da yaşamır. Özündən yadigar qoyub bu səsi. Verdiyi əzabı unutdurmağa 5-10 söz eşidim. Sevgi əvəzi. Bəlkə də bu elə bir aldanışdır. Bəlkə gördüyüm də yuxudur elə. Çoxdan itirdiyim nəğmələrimi tale başqasına oxutdu elə. Könlümdə əbədi gəncliyin odu. Bəs həsrət deyərək yandıran nədir? Yoxsansa yoxluğun sevgisi olmaz, varsansa. Varsansa, bəs yolu bağlayan nədir?